2 metrdə saxlayıram, 3 metrdə baxır maşına və qabağımda gələn maşına da çansı maşındır. Çünki qabaqdan gələn deyək ki, maşına maniyə yaratmamaqdan ötə. Ki mən onu keçə bilim də, yəni özümün sürətinə görə. 4-5 metr ara məsafə saxlayırıq ki, avariya şəraiti yaranmasın. Bəli, eləyir. Yolun məsafəsindən asılı olaraq da, yəni raşot götürürsən, yolun məsafəsindən asılı olaraq 5 metr də ola bilər, 4 metr də ola bilər. Ən azı maşın ölçüsü qədər, bir maşın ölçüsü qədər olmalıdır. Elə bir çoxlar da bu sürücülər kimi düşünür. Yəni, əksər sürücülər nəqliyyat vasitələri arasında 3-5 metr məsafə saxlanmalı olduğunu hesab edirlər. Buna görə də qarşıdan gələn avtomobilin sürücüsünün qəfil əyləcə basması ağır qəzaları qaçılmaz edir. Yol polisinin sözlərinə görə bu məsələdə hava şəraiti və digər amillər də nəzərə alınmalıdır. Sürücü yolda hərəkətdə olan zaman yol və meteoroloji şəraiti, hərəkətin intensivliyini, xüsusilə görmə şəraitini nəzərə almaqla elə bir ara məsafəsi saxlamalıdır ki, yol nəqliyyat hadisələri baş verməsin. Nəinki qarşısındakı nəqliyyat vasitəsi ilə, hətta ötmə əməliyyatı apararkən yanından keçdiyi avtomobillə normal yan ara məsafəsi saxlamalıdır. Yol buzlu və yağışlı olduqda isə ara məsafələri 2-3 dəfəyə qədər artırılmalıdır ki, avtomobil baş verə biləcək qəzadan yayındırmaq mümkün olsun. Tıxaclarda da ara məsafəsi gözlənilməlidir. Çünki tıxaclarda baş verə biləcək qısa toqquşma məsafə gözlənilmədiyi üçün zəncirvari qəzalara səbəb ola bilər. Qeyd edək ki, yolda ara məsafələrinə düzgün əməl etməyən sürücülər İnzibati Xətalar Məcəlləsinin 320.1 maddəsinə uyğun olaraq 40 manat cərimə olunur.